Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə bu gecə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Qəbələ rayonu Laza kəndi ərazisində intensiv yağıntılar səbəbindən yaranan selin təsirindən içərisində 2 nəfərin olduğu minik avtomobilinin çaya düşərək batıb qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Şimal-Qərb Regional Mərkəzinin xilas ediciləri hadisə yerinə cəlb edilib. Xilas edicilər tərəfindən operativ olaraq həyata keçirilən qəza xilas etmə əməliyyatı nəticəsində çayda batmış VAZ 2106 markalı minik avtomobilinin təhlükəsiz əraziyə çıxarılması təmin edilib deyə məlumatda qeyd olunub.